Natıq bəy, ötən gün Nikol Paşinyan Şarl Mişellə danışdı və ardınca gözlənildiyi kimi eyni zamanda Rusiya prezidenti Putinlə də müzakirəsi oldu, telefon danışığı oldu. Sizcə bütün bunlar sizə nə deyir? Yenə də Brüssel görüşləri formatı baş tuta bilərmi? Eyni zamanda Moskvada da belə görüş ola bilərmi? Və ümumilikdə sülhə gətirəcək bir addımlar hesab etmək olarmı? Yoxsa Paşinyan yenə də qarşı fərqli tərəflərdən yardım istəyir? Nikol Paşinyan'ın son telefon danışıkları iki kontekste anlaşılmalıdır. Son hadiseler fonunda bu prosesleri praktik olarak müdahale ve halletmek yönünde yegane hərbi güç, yani müdahale edebilen güç Rusya olduğu için Rusya prezidentiyle danışmaya ihtiyaç vardı. Çünkü Qərb dünyasının Qarabağ məsələsinə birbaşa müdaxiləsi mümkün deyil. Digər bir məsələ Qərb platformasında, xüsusilə də beynəlxalq strukturlarda Ermənistan diplomatik aktivliyi artırıb ki, ən azından Azərbaycana müəyyən siyasi anlamda təziklər formalaşsın ki, bəlkə Azərbaycan növbəti addımından geri çəkilsin. Yəni iki istiqamətdə Azərbaycana həm fiziki cəhətdən, həm də siyasi diplomatik cəhətdən təziklər formalaşdırmaq istəyirlər. Bunun nəticəsi bəlkə də Ermənistanın özü içində əvvəlcədən bəlli olan sualdır. Ancaq hər bir halda erməni ictimaiyyətinə göstərməyə ehtiyac var ki, Ermənistan hökuməti ciddi şəkildə beynəlxalq səviyyədə fəaliyyət göstərir. Əgər bu mümkün olmayacaqsa, əlbəttə ki, bütün günahlar beynəlxalq birliyin fərsizliyinə yönəldiləcək.